sana. Gülmeli mezeli sahneler ile size gülüş verir komedi kana. Yepyeni sahneler karşınızda komedi kana, size gülüş verir komedi kana. Hər vaxtınız xeyir olsun, əziz Xəzər televiziyasının izləyiciləri. Həftə sonlarının gülüş saatı başlayır və bu deməkdir ki, komedi kana efirdədir. Və səhnəcilərimizə keçid almamışdan ilk öncə istəyərdim ki, sponsorlarımızdan bağlı sizlərə bir qısaca bir məlumat verim. Və xüsusi sponsorumuz Bizon Enerji. Bizon Enerji 2015-ci ildə yaradılmışdı və qısa bir dövrdə böyük inkişaf yolu keçmiş və bugünkü gün böyük kütlə tərəfindən çox sevilən və içilən məhsula çevrilmişdi. Bizon Enerji yüksək ixtisaslı istehsal mütəxəssisləri tərəfindən istehsal edilir. Bizon Enerjinin yaradılan gündən bugünə kimi məqsədi Azərbaycan istehlakçısına ən münasib qiymətdə yüksək keyfiyyətdə məhsul təqdim etmək olmuşdu. Bizon Enerji gündəlik fiziki və əqli fəaliyyəti ilə məşğul olan insanlar üçün əlavə güc mənbəyidir. Bizon Enerji İçin ki, sizin də gücünüz olsun. 25 ildir süfrələrimizi bəzəyən ət və ət məhsulları istehsal edilən müəssisə Azərbaycanda daha bir yeniliyə imza atıb. Şirkət ölkənin qida sənayesi üçün analogsuz, eyni zamanda uşaqlar üçün kalbasa və səsislər istehsal edib. Qeyd edək ki, məhsulların tərkibinə əlavə edilən ətlər müəssisədə İslam qayda qanunlarına uyğun şəkildə kəsilən heyvanlardan emal olunur və müəssisənin istehsal etdiyi bütün məhsullarını Azadlıq prospekti 86 ünvanında yeni açılmış Səhliyalı firma mağazasından əldə edə bilərsiniz. Min bərəkət, halal nemət. Təşəkkürlər. Sponsorumuz xanımlarımızın evdə ən yaxın dostu olan Quix əşyalarıdır. Quix əşyalarını ölkəmizin bütün bölgələrində elektron məhsullar satılan mağazalarından, həmçinin ofisat mağazalar şəbəkəsində əldə edə bilərsiniz. Quix-in şirə çəkəni, ət çəkəni, kofe üydən aparatı, mikseri, feni, tost soranı, blender və elektrik peçi ailə qurmağa hazırlaşan xanımlar üçün əvəzsiz cihizdir. Quix əşyaları, evimin əşyaları. Sponsorumuz ilin bütün fəsillərində damaq dadımıza uyğun olan Lord tumlarıdır. Lord tumları iri dənəli, dadlı və ləzzətli olduğu üçün digər tumlardan fərqlənir. Lordun dəniz duzu daxilində ağ duzlu, böyük xam və ənənəvi qara tumların dadına baxdıqdan sonra bir daha ondan ayrılmayacaqsınız. Lord tumlarının artıq satışda yer fıstıqları da var. Alın, dadın və mütləq bəyənəcəksiniz. Sponsorumuz Superfondur. Superfonda hər şey var. Telefonlar, telefon ehtiyat hissələri, mobil aksesuarları, avtomobil aksesuarları, topdan və pərakəndə satışı var. Uşaqlar üçün saatlar, fotoaparatlar, su qabı, termos, oyunlar var. Onsuz da Superfondakı qiymətlər şəhərdəki bütün mağazalardan ucuzdur. Ona görə də kreditə ehtiyac yoxdur. Nə oldu yenə? Nə olar, bir dənə xahiş edirəm, nə olar, yoxdur məndən, nə olar, xahiş edirəm. Hə. Hətta buradasan da düz baxıram. Hə. Bir dənə ona xahiş eləyəm. Nə? Bir dənə imir var. Heç də məndən xahiş eləmə. Atovun işdən gələn vaxtıdır, yemək də hazırdır. İnan gəlib görsə mən yemək hazırlamamışam. Da günümü göyəsəyə biçəcəm. Məndən heç nə istəmə, nəyinirsən özün elə. Yaxşı da özüm əl eləyərəm, eybi yox. Mama, get də buradan, mənə mane olursan, xahiş eləyəm. Bu çəkin də, sonra... Düşmüşük bunun TikTokun zibilinə. Merhaba. Ben öyle her yerde demişim ki sen böyle delavay oğlansın. Deyirəm atom da gələcək. Səni bak delavay oğlan eləyəcək. Sən gözləyirsən də atomun işdən gələn vaxtı çəkəsən bu TikTok-ları. Necə tərsdən kəşfətlə eyni vaxtda düşürək bunlar. Mama boş va dönüm. Bir dənə xahiş eləyirəm. Dən axıra ki mən qulağa sür nə deyirəm də. Hə. Hə, buradasan. Hə. Ama deməli, dünən canlı yayında uzmuşam. Nəyin canlı yayımında? Orada canlı eləyirsən, TikTokda belə yarışma var. Dərinə nə deyirsən, uzmuşam orada. Uzan adamın da atası Ukrayna kurqudan düz az neftin kurquna kimi at paltarında getməlidir. Dədən! Ah paltarında. Sən başın xarabdır. Dədən heç sən TikTok çəkməyə və razıdır. Sən uduzmağa görə deyirsən ah paltarında şəhəri gəzər. Qan eləyə, qan eləyə. Mama, mən uzmuşam, mən söz çıxıram. Mən sənin dədəvə heç nə deyə bilmərəm. O dədən, o da sən. Mən ona nəsə deyib bütün nəslimi kökümü yad elətdirə bilmərəm. Bildin, mənə heç nə. Ebi o, qızımız həll eləyər, ebi o. Hə, həll eləyərsən. Söz vermişik də. Ebi o, qızım həll eləyərəm. Hə, eləyərsən.
Gel ona bir yerde TikTok seçe. Keşfetin vakti. Gelen vakti değil. Gelen vakti yine din. Bir defa da neyse bir de razı oldu ha. Ona tez ele. Tez ele bak gelip göreceği yine değinecek de gözlüyorsan gelen vaktini. Tez ele. Gözde. Ne çekirik? He? Ne çekirik? Tez bir tane trend var Gözde. Ben neyineyim? He? Hazırsan? He neyineyeceğim? Tamam. Eylinin icran çalıp çöllere. Ay sen o haydan dinlen ben de bu haydan. Ay hoşum gelir bıkır ne hay haraydan. Değiller ki hürrem kaçıp saraydan. Sultan Süleyman salıp çöllere. Sultan Süleyman salıp çöllere. Buna buna bak. Yer aktarı girmeye, yer aktarı. Mama arabada bak. Arabada bak. Uşağı başa düştü ya arabada ne olur. Bu uşak da onu bildi. Mama ağaç sal. Hamur yoğur sen öyle mi? Ha? Bu benden pul aldın bu dedin süper fonda ben ne alayım. O budu mu? TikTok'a göre mi almışsan onunla? Ama ben büşem ne derdi? Bu sohbet ediyor. Ne i̇le daha ile daha ile. Büşem ayol abala başa düştüm. Ananı balalı. Bu ne istiyadatı sizde? Yok böyle istiyadatınız olsa böyle oynamalı olur. Hazar TV'de bu yakınlarda neyse istiyadat yarışı. Çıkın da oradan it ona yapışıyor oluyor. Ya. Siz de çıkın. Olabilir it. Birinci yerde sizin elbi yok. İkinci yerde siz tutun. Bu ne istiyadat? Ne var bu? Gör ne güzel deyir. Bak kulak ne deyir? Sultan Süleyman'ı çöllere saldı. Araba al gitti. Aa Sultan Süleyman'ı beni çöllere salmışsınız. Evi yok. Ben istiyorum. İşte onsuz da sen var. Bura gelin bir sakitçilik tapın, bir rahatçılık tapın. Demek günah bendedir. Gelin, ben de sizi bir işe düzün koşun. Siz de bir işten meşgul olun ondan sonra rahatçılık olsun, yorulasın gelin size ben. Ne işle meşgul olak? Bak bir işte, o işle meşgul olak. Ne işle meşgul olak? Ne işle? O kadar iş var ki. Ne işle? Karıca bak, cemaatin arvatları boynk kaldırır gördüm. Gözü boynk kaldırırım ben de. Başıma ne tar o sesini kaldırabilirsen sen boynk kaldıramıyorsan kaldır. Ne sakın işten meşgul olak? Sen çıkarırsan bu arvatı yoldan. Sen çıkarırsan bu arvatı düzel. Oğlum oraya. Yaxşı da. Ma dedileri, oğlun olup. Oğlun olup. Gelmiştir. Oğul budur bak. Büyüdü oldu bu oldu. Büyüdü. Bunun sasına bak, başına bak. Bak ata. Ata. Ata ben büyüyende polis olacağım. Atam ben büyüyende general olacağım. Baş hakim olacağım. Arada baş hakim bak. Büyüdü. Oldu baş TikTok. Aha. Ha denir. Spiderman ödürük bu neyse. Can. Ata. Aha. Baş həkim olmasa da ağzımızdan çıxan hər kəlməyə başımızdan cavab deyik. Fəh, gördün. Ne sən mənə bax. Noleti peridot kaldırdı bak. Məni gör. Hədə yaxın. Nəsəsən mən? Nədir də? Hamı çəkir. Hamı çəkir. Bura mimundur. Nəsəsən mən? Hamı çəkir. Yağış. Yağış. Bəsdir də. Başımı partlatmasan başını partlat. O kadar partlatmasan onun başını. Yayda apardık dəlliyə keçəllə deyib. Başında bir dana salamat yeri yok idi. Yamaq idi. Yamaqlı şalvar oxşuyordu. Yaşar, sən eləmsən onu. Sən eləmsən. Girenlə... Enerjiye bak. Deyinir girenlə. Adama kalpasal. Kalpasal yiyeceğim. Allah'ım. Mümbereketten Allah'ım yiyirəm bak. Enerjilənir. Gəlir burada TikTok çəkir. İş kur, iş tap. İştap işte. O kadar işler var. Yaxşı da, yaxşı. Sakitleş. Geç. Yara alımı yiyor. Çöldən gəlmişik. Səndəki gözləyir səni, o gələn vaxta çəkməlisən. Özün mənim qabaq oynuyordun, ne? Mənə bax o da. Atol, o qapın petləsi kimi cırıltılı səsi basmışdı aləmi, ne oldu? Petləsini yağladılar, səsin kesdi. Burada bir səsin var. Gəldim yenə səsin haqqı başına imkan vermədim. Dün həvəsdən düşdüm, keşfetin vaxtı deyil. Nənə. Ne oldu beyəm yenə? Ay nənə, sən mənim bir işim çıxın. Ay can. Mama yaratmadı, gəl bura. Can. Mən akşam dünən canlı yayında bir nəfərə uzmuşam qonşuya. Nə qədər? Yox, elə deyil. Uduzan cəzalı oyundu da. Uduzanın atası Ukraski kurqdan Asneftin kurquna kimi alt paltarında getməlidir. Mən uduzdum. Mən indi eləməliyəm də uduzluğumu. Sən indi onu yola gətirsən sözü yerə salmazlar nə olar? Adə, o mənim sözümü yerə salmaz. Adə, mən hamamda çiməndə sənin atın gəlir bu kuxunada açır krantı ki, su soyusu, mən sətəlcəm olum. Bunu neyi qoyub, neyi durur səni? Mənə fər eləyim, abone. Mənə bax, atın bir yana. Keşfetin vaxtıdır, bəlkə bir dənə video çəkək. Da gəlsə cavab deysən sənə. Adə, həri də. Da orada sinəvi qabağa verdi, ha? Yaxşı, o. Yoxsa bu evdə gözlə görünməmişəm, buna bax. Bu nə? Qaş. Adə, əcəb şeydir, bu nədir? Görəcəksən gözlə.
Əməlli şeylər çıxır səndən də yəni. Nə balasıdır, nə bu balasıdır, balasıdır. Səyə eşidər səsimi. Nə, sakit dur, sakit dur. Sən sən profilindən də? Qlamurka. Hə, hə, hə. Səbr ol. Baxın, mən anan kimi gedir. Ay, sağ ol, ha. Va, belə. Gəl, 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 tez elə. Nə qədər çıxmayıb da. Gözlə. Gəl, yanmışaq. Gözlə. Qırmızını belə sındırma da, gözlə belə. Yox, qoca arvadam, məndə nə işin var sənin? Mən dedim ki, buranı tut, bax belə qolumu. Görürsən. Qaynana. Belimdə boğazımda qaldı pistaşka. Ona görə belə belimi dedim tutsun da. Pistaşka qaldı, getmədin amma. Getmədin. Mən o günü gözləyirəm. Baba. Kimdir o Aycan deyirsən? Kimdir sağ o Aycanı dedizdirən? Hə? Sənə gülür ha. Sən nə qımışır bu? Kim daha bu nənəni qımışdıran? Kimi tapı sən ona? Mənə nə istəsən sən? Kim düzüm qoşmuşsan? Mən nə tonamam? 07 Pirdoku qaldım. Mən nə istəsən mən nə? Nə istəsən? Kimi düzüm qoşmuşsan ha? Babasıma deydi, babasıma deydi. Bəs də. Kim daha o? Nənəni nə bilirsən? Nə bilirsən? Ha, ben ince geldim okumurdu da Aycan. Sese bak ha. Danış da nene dedim ben. Danış da nene. Sese bak ha. Aycan. O sesle benimle danışarsan benim sana münasebetim başka zor olur. O da be pöstü, pöstü. TikTok ki çekiriyor da. Burada ne var ki beyim? O başa bak. Öyle bir şey zehri göbelekte ona bak. Kırtıra başı. Kırtıra ama özüm kırkayım. Bak deneyim sana. Kırkıcay, kırkıcay. Şah dışın olmasın. Nanalı balalı, analı balalı bulur TikTok'taki. Neyin hastasız ben bilmiyorum. Ne var ki? Aa, adama deyirlər, mənə bax ha kızım. Ha. Orada deyir ki, TikTok'da deyir ki, sağlam ikən məni xəstə elədi. Mən də deyirəm Aycan. Sən burada nə var ki? Ha, sənin ana qaynana, sənin bu dəqiqə kimisə xəstə edən vaxtın deyil. Sənin bu dəqiqə xəstə olan vaxtın. O da TikTok'da. Mənim də. Bax, mən də gəlib deməliyəm ki, arvad, maman heç nə mi yemir? Desin ki, yox, iştaha çəmir. Gəlim yaxınlaşım deyim ki, ana qaynana. Nə alım gətirim sənə? Ürəyin nə istəyir? Sən heç nə çürürəsən belə. Vəssalam, o da bir gün, iki gün sıxatsan, yekunlaşacaq bu söhbət. Bu buna bax, görürsən. Bir gün, iki gün sıxatsan özünü, ondan da yekunlaşacaq bu qədər söhbət bağlanacaq. Bu mənim başımı yiyəcək. Buna bax, narahat olma, mən xaş yemirəm. Mənim başımı yiyəcək. Yaxşı, yaxşı. Xaş yemirsən, gəl yeməyi, yemək hazırlamışam. Gəl yedi. Bütünlə özün danış. Gəl otur. Bunu sən yoldan çıxartmısan. Yaxşı da. Ac qarına bu nə enerjidir? Gəl otur çörək yedə. Onu sən yoldan çıxartmısan, mən bilirəm. Mama, baba. Nədir? Bu ilana zəhər verən bu kərtənkələdir. Bildin? Bildin, hadi edəm. Ora getmə, də getmə ora. Aha, dəyəcəm. Can. Alan, aha, 300 dolu alındı, dəyəcəm. Bu sənə qurban olsun, nənə. Aha. Ata, kərtənkələ olsaq da, dar gündə quyruğumuzu qoyub qaçmırıq. Can, gördün. Ayrovka başladı. Ata, ata! Ata! Ata, nə istəsə mənə, nə istəsə? Pəsdə, pəsdə! Mən bu səkirəm, özü səkir də. Can, mən elədim də, onda nə işim var? Mən elədim. Mama demiş, pəsdə də. Otur yemək evi gətirim, yemək yiyin. Ha, bunu bu TikTok'dan. Sən də yemək yemək, nə yeməkdir o? Qoy da qabağına da səsi gəlməsin. Nə yeməkdir o? Quymaq. Buna nə da? Quymaq da, quymaq belə. Roddomdan çıxmışam mən. Yox, mən roddomdan çıxmışam. Dönəm, götürəm, güllə məni bir qaşığı, bir mən də bir çıxım ora, mən bir həyəcanlanım, ağlayım edeyim, sən bir şabaş. Nə pişirəydim? Bak, nə pişirəydim? Bak, o gün ət almadın mı sən? Ət idi. Nədir? Ət döyüdü. Nədir? Sür sümük. Ha, sümüydü. Sümüyü qaynat, mən gəmirəcəm onu. Qaynat mən gəmirəcəm. Dişim var gəmirməyə. Var, narahat olma, var. Otur quymaq bir yer. Aradır. Allah nəmətin müddət çıxsınlar. Şey, lazım ol sənin onu quymağıma. Dibara vurduğun boya var ha. Tez onu yığışdır, tez. Mən uşaqlarım az qalsın, müəllim. Ha, acıya qalsın. Deyim, Mətanət A'dan Rockol boyaları. İstər həm daxili məkanlara, istərsə də xarici məkanlara. Vura biləcək boyalardır. Rockol boyaları mükəmməl örtücülüyə malikdir. Yağış və günəş şüalarına davamlıdır. Gəsəri bir öpüm önümə. Ha, yox, öpmən lazım. İşə davam, işə davam. Tez bax, tez otur, tez. Bizon enerji. Bunlar birin için. Merhaba. Gör, necə enerjilənəsiz. Bizonun Blend Diamond. Yeni mahit olur.
ənənəvi bizon. Mənə hər dəfə verişinə gətir, sənə hər dəfə gələndə bizonun növbə-növbələrdən bir qırqa. Ay Mıqı, bu uşaqlar səhər tezdəndən heç bir şey yemirlər. Məktəbə də qoyduqlarını heç birin yemirlər. Min bərəkət halal nimətin uşaqlar üçün istehsal etdiyi rəng-bərək saskaları. Tam gigiyenik şərəfdə dünya standartları əsasında hazırlanıb. Məhsulların tərkibinə əlavə edilən ətlər müəssisədə İslam qayda qanunlarına uyğun şəkildə kəsilən heyvanlardan emal olunur. Deyirəm, bəlkə mənə də biraz pul verəsən, gedim özümə rəngarəng paltarlar alıb. Yox, sən baha başa gələsən mənim üçün. Xanım, bir dərxalarını zəhmət olmasa. Deməli, mənim bir qohum var. Buna düz 38 ildən sonra elçi gəlib. Mən də dedim bir qohum kimi, gəldim bu Quicksen bura alıb, dedim, qoy göndərim mən də ora. Yəqin sizin xəbəriniz yoxdur da, bu Quicksen məhsulları təkcə Bakıda deyil. Bütün bölgələrimizdə elektron mallar satılan bölməsində ala bilərsiniz. Bu nə məsələdir belə, bu Quicksen kim cehizliyə alır, ərə gedir? Deyirəm, bəlkə mən də alım. Bəlkə bəxtim açılar. Sənin bu deyil də, bax, TikTok çəkən vaxtın döl, sənin o yaşın döl, 69 yaşın var, bir ildən sonra yubileyə qeyd edir, bəlkə hiç qismət olmadı, onu da səbirsizliyinlə gözlüyünlə. Ayıqdan. Baba, mən də nəvəmlə TikTok çəkirəm də, mən də TikTokla yaşayıram da. Baba, mən də onu dedim, sənin bu deyil, TikTokla yaşayan vaxtın döl, sənin bu deyil, dərmanla yaşayan vaxtındır, özə, bax, elə bir dərman. Gələsən, mən hamısını tapım, deyim ki, biri tapılmadı, onu axtarım, başını ələf edeyim, tapılmasın. Sonra mən dosta tanışa deyim ki, bən İstanbuldan kim gəlir, onu orada aldıttırım. O darmanı tapa bilməyim, nakam get. Mən də bir şey qalım ki, tapamadım, heyf o darmanı tapamadım. Bu belə olmalıdır. Ama ben, canına burada TikTok çəkirsin. Mən, valla, TikTok deyil baba, partlayır abi şimdi. TikTok çəkir. Hayatamlara. Gəl, sportiniz adı, mən paltarını dəyişim, gəl. Şöyə görə. Allah. Allah, Allah, Allah. Allah, yaxşı da, yaxşı. Bak, parmağa bak, elə bir suyadır bak, hə, kırmızı vərəqə, hə. Gəl, gəl, paltarıza təşkil edin. Qoymaq yemədin? Sən narahat olma da, əgər belə qoymağın həvəs yarışarsa, mən sənə pişirib gətirərəm qoymaq, narahat olma. Hədə yox, bu yaşında, get görürüm. Belə-belə dedin, adam gözdən saldı. Hə, yaxşı. Çox sağ olun, çox sağ olun, bax. Bax, həmişə belə babanı izləyin, izləyin babanı. Vay, samolyot attılar, samolyot attılar. Canlıdasın, hə? Hə, nəvəm. Çox sağ olun, çox sağ olun. Belə hədiyələrizi babadan əsirgəməyin, yorluyun, yorluyun hədiyələri. Baba, hədiyə göndər, hamısına təşəkkür elə, adlarını çək. Hədiyəm, görün burada nə yoxdur? Sənin, mən... Ödən, gözlə, on blok elə, gözlə. On blok elə, blok elə. Oğullarım, qızlarım, baba, belə olmaz da, da söhüş, möhüş, mən sizin üçün o uşaq, uşaq deyirəm, mənim yaşım var, başım var. İndi mən də əylənmək istəyirəm, istəyirəm sizinlə biraz söhbət edim, amma siz çox dərinə geçsə, söhüşsə söhməyin. Deyəm, bu, biri də yazdın. Bağır, çıx, çıx buradan, çıx. Gözür dəqiqə. Çıx, çıx, çıx. Söv, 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 sağ olun, sağ olun. Zaman ilə bir söhüş öcənir ya, buna da. Buna baxın, sağ olun. Söv, söv, saxladın. Əssalam. Gətərsən, baba. Nə varız? Neynirsən? Mənə bax. Görək, saat nəsədir? Əla vaxtdır. Kəşfiyyatın vaxtıdır. Gəl, bir dən nəsə çəkək. Baba, kəşfiyyat deyilək, kəşfiyyətdir, kəşfiyyət. Baba, baba, bir dənə gözlə, bir dənə səndən xaişim var. Evdə heç kim bu işimə yaramadı, gəl bura. Deməli, mən dünən canlı bəyq asmışdın ha, yarışırdın ha. Dünən mən də elə uzunmuşam. Uzunmuş ha? Uzun adam sən nədir? Elə bir onun atası, Ukrayna kurqdan, Aznestin kurquna kimi at paltarında getməlidir, peşqum. Baba, ay baba, atamı yolu gətirdən, olar, sənə söz veçdər. Sənə sözün keçərdə, indi axsaqqal adamsan. Şey, bir sən necədir, nə var? Sən də yaşın elədir ki, sən babanı başa düşərsən də, daha böyümüsən. Mən o vaxtı elə bir ki, sən anonanatın evlənəndə mən qızıma biraz cehizi zəif vermişdim. Ona görə o vaxtdan bir zəmin mənim sözüm onun yanında keçmir, deyəcəm yerə düşəcəm. Baban sözünü yerə salma, onu bir dənə sən canı uzaq eləməndən, gəl bir dənə bunu çəkək, gəl bir dənə babaysa bunu zəyirsən. Yəni hazırlı gəlm sənə. Ver. Elə kodu qoçu yadına qalsın da, baba. Yezdin, Əhməd deyə qədər alt paltarında gedəsək deyir. Ada, Əhmədi yaxşı deyir, Aznevdir. Aznevdir, baba, Aznevdir. Aznevdir. Ukras hüquqdan Aznevdə kimi. Nədə, onun alt paltarında gedəsək deyir. Fərqin nədir ki? Alın, belə qal. Ədə, yaxşı deyir. Nənə, gəl bura. Kəşfiyyətin vaxtı bizə, dədə. Tram!
hiç kime değişmerim, ay deli. Deməlim, soruş ondan gör neçədə gələcək. Gedək də, gedək. Reumatizmən var, qaynətə. Yaşlanarsan görərsən, bütün bədənim ağrıyır. Mən belə yaşlanmaq istəmirəm. Mən abrı həyalı yaşlanmaq istəmirəm. Aha. Abi dəyəndən görür, sirrəl asılır burada. O Tural kimdir, səni dəli eləyir. Nə dəl, nə Tural? Tural ki... Bilək də kimdir? Hadi Tural. Tural. Hayatta yaşlı adamım, pensiyoner adamım. Her zaman otururam bununla. Tural, nerede oynayacağım? Domino oynayacağım. Tural'la? Onun 19 yaşı var ha. Ya senden bir 40 yaş balacan. Yani güzel yasak kal. Yok. Sen öyleyim sen bana. Sudya başladı. Sen öyle sen bana. Bir dakika. Sürekem. Hadi yakışı da. Bir dakika. Darıkıram. Ne ineyim ben ha? Pensiyemi alıram. Onu da size harcayacağım. Sonra otururam böyle. Ne ineyim? Hara gedim. Darıkıram. Yüreğim sıkılır. Nedir abi? Ha? Ben insan derim. Darıkırsan. Darıkırsan. Yekunaş da bu dünyayla. Tarak da bu dünyayla. Bir aklın bile tutarmasın. Sen öyle misin bunu? Söyle, sen, bu kişi. Ben görürüm ha bunu. Ben görürüm ha bu bu üzür videosu ki Samahtan, Hamsi'nden çok çok üzül istiren bu videoları görürüm. Ben onu görürüm ha. Onu da sen de yiyeceksin. Can. Aha sen görür, sen görür. Değme. Ayağını açtı. Değme, değme. Ata. Aha. Can. Üzürün özü böyleydi. O mu be va, o mu be va, o mu be, o mu be va, o mu be. Boğulursan. Ha? Biraz aslan üstü eleme. Eleme. Sen şey eyle. Sen şey eyle. Eleme. Eleme. Zarda. Uşak değme. Zarda. Akşamınız hayır olsun. Komşu geldi. Ayıp. Ayıp. Selam Melek'im. Akşamınız hayır. Necesiniz komşu? Salam Melek'im. Hoş gelmişsiniz. Komşu sizin elini alat edeyim ben diyeyim. Geydileyim. Sizin o fenomen oğlunuz var. Fenomen. Çok meşhurdu TikTok'ta. Arda sana. Baba necesin baba. Can. Arda da bu. At şu. Ne olur. O fenomen oğlunuz bize uduzu akşam yarışta. Mercide uduzu belli. Ne mercide? Ne mercide? Merzeli ata. Oyun, o oyundu. Ne oyundu? Biz akşam TikTok'ta canlı açmıştık da. Biz yarış geçirdik. O yarışta ben çok hal kazandım. Oğlunuz uduzdu. Arabası. Ben, araba. Allah yaşıyor. Sen mi onları? Şimdi benden eyni yaşıttı. Onun arvadına bak, sağa bak. Ha, görürüm de. Bir de arabası. Beğenme. Yaşı, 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 yaşı. Değil ya. Nazım'da 4000 Nisan'da harç var. Ha. Size diyeyim komşu, bu TikTok gibi malumatınız var. Çok garibe bir platformdu. Yani bak, ben özüm oturam canlı yayımda, ben özüm. Arası bana 20-30 böyle hal gelir de, o da bakır gelir. Ama öyle ki ben çekileyim arkaya, Halide'ni veririm galibaka. 100 bin, 200 bin biz galip geldik. Ben Halide'nin hesabına galip gelirim, inanırız. Arvat da var TikTok'ta. Sen nasıl yok, ikimiz bildi yani ben. O şu Arvat verir sen kabağa. Elbette şey, elbette şey. Gördün. Hani? Gördün, arvadı verir kabağa. Öğret de sen de kabağa. Ver de. Ha. Aç bir tane TikTok verir kabağa. Söyleyeceğim, versen ben de. Arvadla bir Şakir'in adı mahnısından bir şey çekeyim. Aha, çek de. Görmüşsen bunlar da çekirler. Ha, sen... O açım da komentarın yerini bağlıyorlar mı? Bağlamak olur ha. Bağlamak oluyor, bağlıyorsunuz mu? Bağlamak olur diye. Hüküm sen size göre bana da gelip tokunup çeteceğiler. Abi hayatım, gecikiriye keşfetin vakti duruyor. Abi koşu çok özür dilerim. Yani bu hem sizin evimizin çok uğurludu. Ben ilk burada çekmiştim klipimi. Hemen gün keşfete düştüm. Yani bir günde ben sayfam 15 mi 20 mi oldu. Partlatmış. Ha, yani bu evde olar biz ikinci çekeyim. Yani keşfetin vaktidir. Biz eve kalkasıyla gece olacak. Olar mı? Bilmem ne, nasıl neyse bilmem. Çekme istiyorsun sadece, incaza versin mi? Kesin görürüz. Hardan çekeyim. Hayatım ben sana diyeceğim. Aha. Sana diyeceğim. Yakışıdır mı fon? Biraz böyle dur, böyle. Şop şop şop.
Süper alındı. Süper elan. Aynı şeyi hayatımdan çekeceğim sonra montaj. Olar mı? Yok, yok, bunun ev sizindi. Dağıdım buraları. Bilin de hansı mahnını koyacaksan da. Çok helalsın. Helal. Neyse teşekkür ederim komşu. Bir söz soruşmak istedim. Buyurun tabii ki, tabii ki buyurun. Siz beni ararlatsınız. Belli, belli. Neyi var? Neyi var diyende ki hayat yolaşımdı da. Yok. Zaksı maksı? Zaksımız var belli. Molla Kevin'i? Yok, tesbih olsun ki yani zaksımız var ama Kevin kesmedim molla. Ben şahsen ben o mollanı kınamıram. Niye? Bir sen temelde boşluk var. Temelde boşluk var, onu da kınamıram. Sen o da İstemiş böyle aile kurulsun. Böyle onu kınamıram ben. Düzeliyor bu. Esas oldu kanunlu zaksımız var bizim. Şunuz evet, olur. Koca çok sağ olun ben size teşekkür ederim ama bizim o mercini ne yerde kaldı? Yani bu ne zaman olacak? Ne merci değil mi? Mağlubiyet. Yakışı, evet. Yakışı. Mağlubiyet. Ne kadar durmuşsun? Ne zaman? Yok, ele oynamamışlar. Ya. Ha. Cazı versen gel ama. Çeşiyorum bunu. Gel bura fenomen, gel bura, gel korkma. Gel ama. Çeşiyorum. Yakışı da hiç değil mi şahı? Değil mi? Deməli, papadınla biz canlaşdıq. Orada oyun keçirirlər də canlı yayında. Nəsə cəzalı oyun deyirlər də. Mən onu uduzdum. Və odur ki, uduzanın atası Ukraynska kurqudan Aznevtin kurquna kimi at paltarında gəzməlidir. Mənə bax, Türəkan. Uşağın xatirinə dəymə. Mən öz alt paltarımı verirdim sənə. Mənim alt paltarımı geyin. Onsuz da sənə şalvar kimi qalacaq o. Yaxşı. Ha, cəmaat dədəsində kostyum alır, paltar alır, dublyonka alır. Sən dədəni soyundurursan, eləmə? Bulvar qırağı, sərinliyə gedərsən, nə var orada? Bir dəfə də mamanı qatarsan o oyuna. Hə, nə olar, gedərəm, lap gedərəm. Sağ ol. Gözdə xərçin deyim də, ha? Orada hədiyələr var da, papa. Nə deyir? Yarış boyu hədiyələr göndərir sən izləyicilərin. Hə. Nə deyir? Pul. Nə? 5000. Manat dolar. TikTok dollarla verir. Haydan. Bak dedim ha. Manat? TikTok dollarla verir de. Ha, buna beladı biz düştük. Bu ne iş idi? İşte yaxşı. Şöyle derim. Ben gedirəm Aznev tərəfə. Bir şey lazım olsa yazarsan. Getdi koş. Gideyim. Ben sizi çekeceğim ama. Mənim qalın paltarımı getir oradan. Hə, deyəm mən özüm için. Gel, gel. Sen gel. Mən Aznevdə qarşılayım. Gel. Gətirdilər dediyim boyaları. Bacı gətirdilər, amma niyə rokol boyaları mənə çatmadı? Çünki həm daxili məkanlar, həm xarici məkanlar üçün divar və fəsadlarda güvənərək istifadə edə biləcəyimiz markadır. Mükəmməl örtücülüyə malikdir. Yağış və günəş şüalarına davamlıdır, çatlamır və qopmur. Zəngin rəng çeşidinə də malikdir. Deyirəm bacı, sən nə qədər bilirsən? Mən sənə çətin kələk gələm. Aklından bilə geçirmə. Heç də, mən başlayayım da ondan. Amansız nə futbol, babıl? Marketdə tum seçirdim. Tumun gözünü alıb gətirmişəm. Nə danışırsan? Lord tumları. Dəniz duzu daxilində dip seçmə və iri tumları. Böyük xan tumları. Dəniz duzu daxilində Lordun qara tumu. Duzlu ağ tumları. Ya sən bu semişkanı bura gətirəndən heç kim burada yemək yemir. Elə çatar, elə çırt atır. Çırt atır semişkası. Hədi, nədi? Futbola nəylə baxırlar? Tumlar özlə Lord tumu ilə. Hadi, bir dəni. Gör Superfondan nələr almışam. Telefonlar, telefon ehtiyac hissələri, telefon aksesuarları, mobil aksesuarlar, avtomobil aksesuarları. Özə topdan və pərakəndə satış qiymətinə. 14 yerdə ünvanı var. 7-si elə Bakıdadır. Sən bir zəbağın demə ki, bağlı-bağlı kreditdən alıb gətirmişəm. Bizə onu demə. Superfonda kredit söhbəti yoxdur. Çünki Superfonda olan qiymətlər şəhərin bütün mağazalarındakı qiymətlərdən ucuzdur. Fürsətlər bununla da bitmir. Nə fürsəti? Sərfəli qiymətə telefon alırsan, smart saat Mi M6 da hədiyə verir. Mənə bax, sən gecəyəmsən, mən getdim. Getdin? Qədər dadlıymış, Azər alıb dünən, bahalı market var. Ruslu tapı tərəfdən. Çox bahalı yerdə. Kulası bir sənə var. Ama dağıtdı da. Bağlamışız qışa. Ha? Ama ben niye bağlıyorum ama? Ne dün ağlarıma bak tezi manikür eləmişəm. Can, can, bir bizi təbrik eləsin de. Can. Mənim ana qurban çıxdır bundan.
Bibi kurban. Aç göre ne getirmişsin? Bibi kurban. Ay bibisi kurban. Caki, caki. Keç oyunu atam. Yemeğim var. Böyük olan olasan tebrik eləyirəm. Ne deyirsin mama? Çok sağ ol, çok sağ ol Şəhərə bibi, çok sağ ol Şəhərə bibi. Sağ ol, oyna dersen. Yaxşı, canlama mama kurban. Telefona da çok girmə. Gəlin oturun, ay kız. Bu xiyar mənə çok haklı. Elton. Elton, sok içir sen. Yo içmiyorum mama, oynuyorum. Mehi verdi, oynuyorum. Ha, oyna bak içme ha, bak boğazın gelir. Onsa xəstəsən. Bunlara kurban olaram hemen. Görsən ay kız necə yaxşı oynuyorlar. Yaxşı ki gətirdin ad günə uşağı. Ay kız korkuram da. Bilmirsən Eltonu. Bak adicə deyirəm, get soyducunu aç, bitki oradan yağ gətir gəl. Soyducunu açır, bağlayır, hava sürür, başlayır askırmağa. Yanından yelə keçə bilmir ha. Deyirəm bu uşaqları qınayırıq. Ama doğrudan dadlıdır ya bu min bərəkət halal nimet kalbasaları. Sən elə onun rəngini, saskalarını görməm seni. Mən gündə birini pişirirəm, yola sağlam uşaqları məktəbə. Biz necə yiyirlər? Ay kız bizimki Azər da ancaq keyfiyyatlı məhsulları alır da bilmirsiniz onu. Ne oldu kız? Sən bu paltarı almışsan yoxsa oğurramsan? Ay kız yox ay. Evet, sipariş vermişim internetten açtı. Doğrudan eve kadar o cükküldemeyip. Aha, bu təzə moddur da. Doğrudan. Muzikaylı paltar. Ha, bilirəm, muzikaylı deyilir. Çük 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 eləyir magazinden. Şəhla, deyirəm da tortu da gətir, kəsəydi, açıq gedəydi evə, gec oldu. Eşi oturmuşuq da. Saat 10 olsun gedərik, ne var ya burada? Ay kız, sən bizimkini tanımırsan. Saat 10'da geçsəm, deyəcək, indi nəyə gəldin? Daha gecə saat 3'də gələrdin. Laf elə. Onunla heç də, 9'da 8'də də getməyəydi. Başları qarışıb, rahat oturaq biraz qeybət eləyəydi. O qədər söhbətlər var ki. Sən ərvin mesajını tutmusan? Ərin sənin yanında gözü kölgəlidir. Bir söz deyə bilmir. Bizim ikisi deyir də. Buna necə gülməyəsən? Başıma gəlsin. Mehim, ver də. Ver də mən də oynayım də. Yo, mən gözü yanımda, gözü yanım verəcəm oynayasın. Ver də. Qoy yan. Yan bırax, bu iqra yan bırax. Sən burada yanmayacaqsın da. Ver də, oynayım də mən. Niyə yandırdın? Niyə yandırdın? Niyə yandırdın? Sakit sakit. Telefon görməmsən. Bütün gün evde oynayırsan iqra. Görməmsən telefon. Yaxşı da mama, yaxşı. Yaxşı mama. Sakit otur, səsin çıxmasın. Yaxşı. Eşdin? Otur. Yaxşı. Deyirəm də bunların yuxu vurub başlarına. Ona görə belə olublar. Mama, balası. Ağılı ağılı otursun burada. İndi mama da gedib ona tortunu gətirsin. Happy birthday mahnısını oxusun, hə? Mama. Gəlsin, gəlsin, tort gəlsin. Mama, bu gəlməsin, bu gəlməsin. Yox, gəlməz. Xalan, balası, sakit otur. Yaxşı. Hə, otur. Hə, gedək indi gətirirəm tort. Ay, böyüyüb. Az bunu sən nə yedirsən? Bu necə böyüyüb belə? Elton. Maşallah ya kız. Şahımı gözü getirirsin. Hə, mama. Elton. Mama. Mama, içmiyorum mama. Sok içirdin sən. Otur görüm. Otur görüm. Sen bunu iç. İçmiyorum, oynuyordum mama. İçmiyorum. Görmürəm, pulkanı başıma çekirsən. Mehi de içirir, mehi verdi ya. Mehi içir özü bilər, mehi mama sözü bilər. Demedim içme. Senin boğazın hələ dinti açılmayıb, sən. Bir dənə bax mama, soyuqdur, bir dənə bax. Oy, oy, bombuz. Soyuqdur. Sən öskürəsən, Elton. Sən öskürəsən, sonra məndən incimə. Bax, boğazı siləcəm və gedin. Çək, deyəm. Uy, diricə su, dur gəl mama, bura, dur gəl salfetka qoyayım kürəyimə, dur. Dedim sənə içmə, dedim içmə, dedim sənə içmə. Otur görüm, otur, otur. İçmirim, ne deyirəm, içmirim. İçirdin. Peşman eləməli səni, səni heç yerə aparmadım ona. Gətirdim. Oy da tort. Caki, Caki, hala kesəndə gəlsin, Caki. Ay baba, yaxşı da duyan, səbirli ol. Sən də anın kimi niyə hər şeyə barmaq eləyirsən? Yer axtı, yer axtı. Ay kız zəng gəlir, deyən görüm kim? Hə.
Ay, bismillah. Get, get, bala, get, get oyuna. Get oyuna, dəli, dinlədim. Bəli. Salam, salam. Nə? Mən uğramışam paltar. Aa, başınız xarab olub sizin. Görün hələ bir hansı nömrəyə zəng eləmişsiniz? Nömrələrin düzücünə baxın da. 999. Oo, paltar oğuz. Ana, rahat eləməyin məni. Aa, gec deyil cəmat. Harda gecbəsər var, mənə gəlib tapa. Ay, Seva, zara bacılsın. Seva. Səhv düşmüşdülər. Ay, bala, bir səbrin olsun. Cakır, cakır, xala kəsəndə yiyərsən. Mama. Yine qurban olur. Seva. Ay, can. Bu tortu evdə pişirmişsən, yoxsa mağazadan alınmadı? Ay, qız, məni bilmirsən, evdə niyə pişirirəm? Hardaydı məndə elə səbir? O ən bahalı bred mağaza var, şirniyyat mağazası, Prujnu, oradan almışam. Mənim balam, sakit olun. Ay qız, səbrim yox, dinən ki, qabiliyyətim yox. Az, yaxşı da eşitdi. Salatlar da bir köpülüyü idi ya. Sən Allah. Yemək dadı bir köpülüyü. Uşaqlara verdim ama. Seni qurban olum. Qızlar, qızlar. Biraz orada, biraz düzəliş edin. Çağırın, tortu üfüləyək. Mənə bax. Telefon kimdə yaxşı çəkilir? Bu şamız adı üfüləyəndə çəkərsiniz də biriz videonun şəkilləri. Mənim telefonumdan, mənim telefonumdan çəkərik. 12-dir. Pastledinlərdən. 12 Pro Max. Ay qız, səndə 12-dir pastledinlərdən. Ərin alıb. Ay qız, dayı əri alar da. Ərin neçə dəfə mesajlarını tutdu. Almalıdır da. Mama. Can, mama. Bax, gəlib öldürər səni. Bax, Cakı aton zəng gəlir. Bax, aton zəng gəlir. Qızlar, qızlar, uşaqlar, gəlin hamımız yığışaq. Mehir tortunu kəsək. Bu isimə dönərim. Gəl, gəl. Cakı, Cakı. Elton. Yaxşı, yaxşı. Hə, hə, götür. Elton, bax, tortun kremindən yemirsən ha, eşitdin? Bitkə, balaca biskvitdən yersən. Bax, sonra yolda taksidə məni avar eləyəcəksin, eşitdin? Evimizdə yerəm də ondan. Xalaya deyərəm, evə qoysa evdə yersən. Qoymasa, bax, burada ancaq biraz xəmrindən bunu da ver, baxım görüm. Yenə bumbuz, bumbuz sok götürmüsən, Elton. Mama, bumbuz. Mama, işmirəm, oynayıram, gedəm, işmə. Hə, bax, oyna, ağlıq, oyna, yaxşı oyna, amma içmə. Gəl, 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 tort kəsək, gəl. Şəli, şəli, gətir də gəl telefon. 12-ni götür, çək də. Gəl, gəl bura, gəl. Yandırıram, başlayaq oxumağa, qızlar. Şəli bir yerdə. Happy birthday to you. Happy birthday to you. Happy birthday, happy birthday. Happy birthday, Mehi. Sənə qurban olaram. Nə sözünüzü mən şarım? Nə sözünüzü mən şarım? Yoxsa nədir? Sən yarım yasan. Sən heç vaxt arba da almayasan. Sən heç vaxt... Məhi, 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 yaxşı, mama qurban. Məhi, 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 Mən şəhəm bu, niyə sordun da? Ay, Mehir, mama qurban. Gəl, gəl, tezdən yandı. Yiyirsən mən tortumu, niyə yiyirsən mən tortumu? Atam, elə, elə, atam. Olmaz ki, Mehir, qurban. Sən mən, mən tortusam mən. Yaxşı da, söndür. Yandı tezdən, onu söndürsün. O söndürür, mama yenə yandıracaq, yenə də üfürərsən, yaxşı. Hə, bibi qurban, üfürər. Yaxşı, hə, gəlin, gəlin. Ay, balam, sən şam görməmişsən. Nədə uşağın şamını fülürsən? Yaxşı da, yaxşı. Atıva deyəcəm, evə gələndə sən üçün şam alacaq. Yaxşı. Hə, nə qədə istəyirsən, yandırarsan, söndürərsən. Uşağın şamına deymə. Gəlsinlər, hamısı gəlsinlər. Elton. Səkanı. Elton. Gözdə də, gözdə çək. Yandır da, yandır da, yandır da, yandır da, yandır da, yandır da. Elton. Hara getdi bu uşaq? Elton, xala qurban, haradasan? Eliş. Çıx çölə görüm. Çıx çölə görüm, Elton. Mən sənə demədim, sok içmə. Hə? İçməyirəm, amma. Keç, qoyunla görüm. Keç. Keç bir an. Mən sənə dediyim, sok içmə. Hə? Dedim. Dedim içmə. Mehi verdim, amma oynayırdım, içmədim. Mehi də söyləyəcək sən indi mənə. Evə gedək, Elton. Sənin boğazını mən silmək mənə borc olsun. Özlə barmağımı salmayacaq. Bir səyə qədər əlimi silib boğazımı siləcəm. Ona bax, tərləmirsən. Qızdırma, qızdırma. Səni mən kəsəcəm, tikətkə doğrayacaq. Xəstəyənməmişəm, amma. Xəstəyənməmişəm, mən qoxma. Boğazın gələcək, sənin. Boğazın gələcək. O biri sağalmayıb hələ. Qoy evə gedək. Qoy gedək evə. Gör.
İndi qalın şəkillərini çəkdim. Ay, çox təşəkkür. Yaxşı. Ay, yaxşı da yaxşı mama qurban. Ay, sən gəlirsən, gəl sakit. Alo? Bəli? Bəli? Mən? Mən paltarı başa düşmürəm. Mən paltar oğurlamışam. A, siz nə danışırsınız? Başınız xarab olub sizin. A, harada? Qara çuxur nədir? A, ay qardaş, mən şəhərin sentrında yaşayıram, yasamal tərəf. Qara çuxur nədir? Mən oralarda olub eləməmişəm. Ay, yaxşı, mənə narahat eləməyin, sən canı. Uşağının da ad günüdür. Hə, na... Hə, yandıram. Hamısı hazırsınız. Partladım, partladım. Şardı, şardı. Elə burada bu qarnı partladı. Yandıram, yandıram. Qaç da, qaç da. Keç, mehin keçin ortalığı. Qaç da. Hamılar, hamız oxuyaq, yandırıram. Happy birthday to you. Happy birthday to you. Happy birthday. A, balam, yeni söndür deyə fikir versən. Qanlı bəyquş, sən görüm iki dəfə paraca toyun olsun. Sən... Mehin! Ay, Mehin! Mehin! Yə söndürsən, yə söndürsən, başlayın, başlayın! Sən şamın yanmasın, sən həmişə mühtac qaraqdan işığın sönsün, işığın... Mehin, sibin! Bütün pis sözlər sənə gəlsin. Aa, ay, sən buna necə tərbiyə vermişsən? Mehin! Görmürsən, görmürsən, görmürsən. Bəsdir, mama qurban, bəsdir, eləmə. Atan sənə gələndə şamalıcək. Yandırarsan, söndürərsən, nə qədər istəyirsən, yaxşı? Yaxşı, yaxşı, mama. Səsin çıxmasın, səsin çıxmasın, səni bu dəqiqə mən tutacaq. Hadi nə qurban olum mən. Gəl, gəl, sən bir də sülə, sənin meydubu burada mən atacaq. Gəlsin, xalası, gəl. Gəlməsin, gəlməsin o! Gəlmir, gəlmir, Mehin! Gəlməsin o! Gəlmir, yaxşı mama qurban, sakitləş gəlmir, bəyin sən söndürəcəksən, hə? Yaxşı, yaxşı. Erton! Erton, xala qurban! Ay, qız, hara girdi? Yenə girdi stolun altına. Girdi ki, oradadır. Ay, Erton! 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 Ay, qız! Sənə demədim, sok içmək olmaz, hə, Elton? İçmirdim, mama, oynuyordun, içmirdim. Sən mənim gözümlə gördüyümü deyəcəksən, içmirdim. Sənin, Elton, evə gedə ya, şamları sənə bir-bir qoyacam hamısını, deyəm. Yox, incidim, qoyma şamı, qoyma. Elton, sən məni fikirləşmirsən, ni xəstələnəcəksən, anın dərd çəkəcək, anın zülüm çəkəcək. Bu sokda nə görmürsən, baba, bu sokda nə görmürsən, gedib gəlib içirsən. Boğazın gəlir, ay, bala. Mehini söndürəcəksən indi mənə. Mehi sənin anındır. Mehibim. Mehi sənin anındır. Keç bu yalan. Keç. Keç. Tərəfə gəlin, keçin bu tərəfə. Ay, qız, sən şəkil... Sən mənim gözümün qabağımdan keçsən, otur. Mənə bax, Şəli, sən şəkil çəkdin bayaq. İmkan verdilər ki. Ay, qız, videonu qoş, videonu qoş o bahalı telefonundan, hə. Oxuyaq, xalalar, xalalar, oxuyaq. Mən burada uşağı saxlayıram, siz filiyin. Yaxşı, anılı. Başa, etdi. Happy birthday to you. Happy birthday to you. Happy birthday, happy birthday, happy birthday to Mehin. Mama, mən şuyuram, soyuqdur mənim. Oy, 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 keç bir yana, soyuq oldu, keç. Ay, nədir? Yaxşı da mama qurban, gəl nə gəsən indi? Söndürdüm. Demədim, söndürmə. Söndürdüm. Mehin! Sən mənim şamımı niyə söndürdün? Sənin şamını sönsün. Yaxşı elədim. Niyə söndürdün? Yaxşı elədim. Bir də sual verirəm, niyə söndürdün? Yaxşı elədim. Ay Allah! Tort! Ala, indi tortu ye. Ay Mehin! Mama qurban ne? İstəmirəm, istəmirəm, mən biraz istəmirəm. Ay Mehin, gəl bu tərəfə, keç otağa! Keç otağa! Ay qız! Cakır! Cakır! Alo, qardaş, siz mənim ayaqda nə yığırsınız? Ərim görsə bilirsiniz, qırğın düşəri. Harada görmüşsünüz? Hə, hə, qara çıxırda, hə, mağazada görmüşsünüz, oğurluq eləyən yerdə paltarı. Hə, harada, har... Kameralarda? Hə, açıq rəngdə paltar,
Qardaş, yaxşı, mən ad gündə bitdi, qardaş. Gətirirəm, yaxşı, gətirirəm. Gətirirəm, bir saat da sizdədir. Yəqin təsadüfən düşübsün qama, hə, hə. Beləliklə, əziz izləyicilər, bu dəfə də gəldi proqramımızın sonuna. Ümid varıq ki, çox bəyəndiniz bu buraxılışımızı. Və sağollaşmadan öncə istəyərim təşəkkürlərimizi bildirək. Bizi bu gözəl geyimlərlə, kişi geyimlərlə təmin edən Agazza Modalar evinə dərin təşəkkürümüzü bildiririk və xanımlarımızı gözəl geyimlərlə təmin edən Tozlu Bakuya minnətdarıq. Hər şəndə pazar Xəzər TV-də efirə qayıdır komedi xana. Medikana yepyeni sahneler bizden istenen şamparodyalar hamsı bizden. Burada var bol yumur, bol eğlenceler. Edirik her şeyin en güzelini. Sizlere gülüşü bahş ederiz biz. Sizin karşınızda komedikana. Efire gayrı komedikana. Size gülüş verir komedikana. Sizin karşınızda komedikana. Size gülüş verir komedikana.